Keçirən yolları hərdən bizə andırdı muğam. Siz məni dəfn edin Zabulu Seygahın mayesinə, bəlkə məni bir gün oyandırdı muğam. Çox kitablar oxudum, zənn elədim bəxtiyaram. Neçə yolların önünü kəsdi, dayandırdı muğam. Xəlq eyləmiş öz keyfi gələndə səni tanrı öldürək bu bəladan məni qurtar səni tanrı alqış elə bir aşıqə var sən kimi yarı insaf elə də aşıqın qəhrəmi razı naz et mənə ey sevgili canım mənə naz et mənə naz et ayağın yârim her kara
yaşına, gözlüğe aldanma könül. Vefası olmayan yar sana kalmaz. Düzde seni sever, dalda da özgeni, ehdini eyleyer har sana kalmaz. Herden harala ay kuru, kara torpağı. Gel oradan gelir kimlerin sorağı. Çiğne verip uçursan da dağı. Valla düşersen takatten zor sana kalmaz. Gördüm gözünü. Atazati anagani, yorulup kemir oldum. Özümde hissetmeden dünyaya emir oldum. Geceler kaçsan ilahi, beni yok suretten tesvir eyledin. Tehce öz sevgilime hoş gelen etir oldum. Penisyarlar deyər öləndə insan, yaxdığı kimdə qalxar torpaqdan. Mən yardan, şərabdan ayrılmıram ki, onlarla pir olub dirilən zaman. Mənə həyat verən sənsən, neyləyim, ipimi əylən sənsən, mən neyləyim. Yaxşılıq, yamanlıq nə gəlsə məndən, yazıb rəva görən sənsən, ey xuda, mən neyləyim. Sadılıq könlümdən mən cana gəldim. Özümdə hiss etmədən dünyaya gəldim. Mən sənə dünyanın işi keçərmiş xəyyam. Sən nə üçün cahana gəldin? Gördüm gözəlim özgüyə sən naz verəyəndə. Az qaldı ki ruhim olsa can qalmalı məndə. Yaşa, yaşa! Bu nazı nəzakət var ikən tür verəsən də dərdə inan düşməyə bilməz bu kəməndə. Dayım, bu gözəl xilqət həmin razını azid. Nazir mənə ey sevgili canan mənə nazir. Perizat yarı, bu peri şöhreleri bende nevaz et. Naz et bana ey sevgili canım, bana naz et. Vahid, vahid de men daimiyem zövk-i sefada. Mensur da yad eyleyim bari fenada. Bu misre-i nazi, o demiş bir bela sadı yarı.
sen ona rahmetini eylesin ya Rabbi. Kardeşim, onun ruhunu lütfinle razı et. Naz et bana, ey sevgili canım. Benim başım benim. Çok sağ olun. Çok sağ olun.